ülkeye idxal edilən elektron siqaretlər üçün mayenin aksiz vergisi 5 dəfə artırılıb. Oxu24.com-un məlumatına görə bildirir ki, Baş nazir Əli Əsədov bununla bağlı qərar imzalayıb. Eyni zamanda qızdırılma nəticəsində istehlak edilən tütün və tütün məhsullarına da aksiz vergisi tətbiq olunacaq. Qızdırılma nəticəsində istehlak edilən tütün və tütün məhsullarının 1000 ədədi üçün 12,9 manat aksiz vergisi müəyyənləşib. Bu qərar dərc edildiyi gündən 30 gün sonra qüvvəyə minir. Qərara əsasən, istehsal məqsədli tütünlər istisna olmaqla, digər çəkməli tütünlər, homogenləşdirilmiş və ya bərpa edilmiş tütünlər, çeynəndən və ya buruna çəkilən tütünlər, habelə qəlyan üçün tütünlərin bir qı üçün 30 manat aksiz vergisi tətbiq olunacaq.